Salam əziz izləyicilərim, bu gün Nəriman Aminə Babayeva sizin növbəti dərsini təqdim edirəm. Bugünkü bizim mövzumuz olacaq siqnal major qalması. Keçən mövzularımızda mən sizə kvarta dairəsi üzrə bimollu qalmalar haqqında ətraflı məlumat verdim. Bimollu qalmaların üzrə bimollu qalmaların işarələri, kvarta dairəsi üzrə bimollu qalmaları Fa majordan başlayaraq bütün kvarta dairəsi üzrə bütün bimollu qalmaları qeyd etdim və hər birinin də işarəsini və paralel monolu, paralel tonallığının adını qeyd elədim. Bugün isə biz kvarta dairəsi üzrə ikinci qalma olan fa majordan sonra ikinci qalma sayılan si mol major qalmasını haqqında məlumat verəcəyik. Si mol major qalmasının iki işarəsi var. Simol və mimol işarəsi var. Paralel minoru isə sol minordur. Paralel minoru isə sol minordur. Gəlin simol major qalmasına baxaq. Si bimol do re mi bimol fa sol la si bimol si bimol la İki işarəsi olur. Simol və mimol işarəsi. Hər bir qalmada biz qeyd etmişik ki, iki tetrakord ayrılır. Ötən mövzularımızda tetrakord haqqında məlumat vermişdik ki, tetradörd. O da isə simin deməkdir. A tetrakorda deməli, tetrakorda 4 səs daxildir. Simol, do, re, mimol bu A tetrakorddur. Fa, sol, la, simol isə üst tetrakordumuz bizim adlanır. Gəlin bir də baxaq. Si, mol, do, re, mi, bimol. Si, mol, do, re, mi, bimol. Fa, sol, la, si, mol, da nədir? İkinci tetrakordu. Gəlin baxaq. Deməli, si, si, do, re, mi, bimol. Fa, sol, la, si, bimol. Bizim si, mol, major qalmamızdır. Hər bir major qalmasını mən qeyd etmişdim ki, paralel minor tonallığı da olur. Paralel tonallıq nə deməkdir? Deməli, paralel tonallıq ona deyilir ki, deməli, məsələn, si mol majorda si mol mi mol işarəsi varsa, onun paralel tonallığı, yəni birinci dərəcə qonum tonallığı sayılan sol minorda da, yəni üç dənə, baxın, sol minorda da həmki işarələr vardır. Si mol və mi mol. Paralel tonallıqların İşarələri bir olur. Si mol majorunun da, sol minorun da işarəsi iki dənədir. Yəni, eynidir işarələri. Paralel tonallıqlarına deyilir ki, işarələri eyni, tonikaları, birinci filələri isə fərqlidir. Yəni, paralel tonallıqlar, si mol majorunun sol minor. İşarələri eynidir, ikisinin də işarəsi si mol mi moldur. Amma ki, si mol majorun tonikası, birinci filəsi, əsas filəsi, si moldur, sol minorun isə birinci pilləsi, əsas pilləsi, tonikası isə sol səsidir. Yəni, tonikaları fərqlidir, adları fərqlidir, adları, tonikaları fərqli olan, amma işarələri bir olan qalmalara paralel tonallıqlar deyilir. Hər bir major qalmasının öz qohum, paralel qohum tonallığı vardır. Simul majorun paralel tonallığı tapmaq üçün istənilən qalmanın, mən qeyd edeyim ki, istər diyezli qalma olsun, istər bimollu qalmanın, hər bir qalmanın paralel minor tonallığı vardır. Qonum tonallığı tapmaq üçün paralel tonallığını, birinci dərəcəli qonum tonallığını tapmaq üçün, deməli, simul majordan, yəni majorda simul major qalmaz, simuldan, simul major qalmasını təyin etmək üçün simulda 3 səs aşağı düşürük. Simuldan görürsünüz mü? Si, la, sol. 3 səs aşağı düşmək, verilən qam major tonallığından 3 səs aşağı düşmək və yaxud da 6 səs yuxarı çıxmaq lazım. Si, do, re, mi, mol, fa, sol.
Deməli 6 səs yuxarı qalxmaqla və yaxud da 3 səs aşağı düşməklə verilən qammanın paralel minor tonallığını, yəni birinci dərəcəli qonun tonallığını biz müəyyən edə bilərik. Baxın, bax sol minordur. Biz qeyd etdik ki, simol majorda simol mimol işarəsi varsa, eyni zamanda sol minorda da eyni qayda olaraq simol mimol işarəsi vardır. Gəlin baxaq. Minorun uşaqlar, minorun 3 halı var. Natural, harmonik və melodik. Gəlin baxaq. Sol, la, si bemol, do, re, mi bemol, fa, sol, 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 fa, mi bemol, re. Özür istəyirəm. Do, si bemol, la, sol. Deməli, baxın, sol, la, si. Birinci tetrakord, re, mi, fa, sol, sol, fa, mi, re, do, si, la, sol, sol, la, si, do, re, mi, fa, sol, sol, fa, mi, re, bir tetrakord, ikinci tetrakord, do, si, la, sol. Bu deməli A tetrakorddur, bu isə üst tetrakord. Natural halda heç bir dəyişiklik olmur. Yəni adından görülür ki, təbii qammanın təbii vəzi. Minor qammasının təbii halıdır. Harmonik halda isə ikinci tetrakordda baxın. Səslər yuxarı gedərkən və aşağı dönərkən isə, qayıdarkən isə 7-ci pilləyə yarım ton zəlləşir. Baxaq. Sol, la, si, mol, do. Artıq ikinci tetrakordda görürsünüzmü? Baxın re nə olur? Mi bemol və 7-ci pillə zilləşir. Fa artıq yox olur, fa diyez zilləşir. Ucalır, artır. Necə istəyirsiniz deyin? Ucalır, artır, zilləşir. Fa diyez, sol. Sol, fa diyez, mi bemol, re. Alt tetrakord isə necə var, elə də qalır. Dəyişilməz qalır. Görsünüz mü? Sol, la, si, mol, do, re. Görürsünüz mü? 7-ci pillə gedərkən də qayıdarkən isə zilləşir. Gedərkən və qayıdarkən zilləşir. Sol, fa, diyez, mi, mol, re. Yuxarı gedərkən 6-7-ci pillə zilləşir, geri dönərkən isə bəmləşir, natural halında olduğu vəziyyətə qayıdır. Baxaq, sol, la, si, mol, do, re, 2-ci tetrakorda baxın, mi, bimol, bizdə zilləşir olur, mi, bekar. Görürsünüz mü? Və fa diyez. 7-ci pillə zilləşmişdir, düzdür mü? 7-ci pilləmiz bizim artıq uca harmonik haldan zilləşmişdir. Prosta olsa melodik halda 6-cı da 7-ci də zilləşir, hər ikisi zilləşir. Yəni mi bemol olur, mi bekar, fa, diyez, sol. Qalmaz olmuşdur fa, diyez artıq. Yəni fa, diyez, deməli re, mi bekar, fa, diyez, re, mi bemol olur, mi bekar, fa, diyez, sol. Qayıdarkən isə bəmləşir, natural vəziyyətinə qayıdır. Sol, fa diyez olur nə? Fa bekar. Sol, fa bekar. Nə olur? Mi bekar olur, mi bemol, mi bemol, re. Sol, fa bekar, mi bemol, re. Do, si, mol, la, sol. Sol, la, si, mol, do. Düz deyil mi? Birinci tetrakord. İkinci tetrakordumuz, üst tetrakordumuz isə re, mi, bekar, fa, diyez, sol, sol, fa, bekar, mi, bemol, re, do,
yuxarı gedərkən səslər 6-cı və 7-ci pillə yarım ton zirləşir, geri qayıdarkən isə bəmləşir, yəni natural vəziyyətinə qayıdır. Mövzunla bağlı hər hansı bir sualınız olarsa, aşağıda şərh bölməsində müraciət suallarınızı müraciət edə bilərsiniz. Sağ olun. Növbəti dərslərdə inşallah görüşərik.